Aşkım, dünənki toyumuz çox super keçdi. Bütün qohum-əqraba bizdən danışır. Artıq mən də milyarderin əslindənəm. Sevgilim, əslində sənə bir dənə bəd xəbərim var. Əşi, sonra deyərsən. Yox, əslində mən kasıbım bir yəmi. Kasıbada. Ay, yox, nənə qəbri, acından öyrənim bir yəmi mən. Ata, bəs dünənki toy, gəlin gətirdi. Toy karteci, gəlin güger. Rus, rus. Əşi, hamısı rentekarın maşınları idi. Özümü sənə milyarderə göstərdim. Sevirsənsə kasıb kimi də sev. Sən məni olduğum kimi sevirsən? Sən və sevdim qapınıza gələrdin. Onda mən də kişiyəm. Əbülfət. Əbül. Əbülfət. Əbülfət.